Bu dəqiqələrdə Ermənistan rəsmiləri səhər saatlarında baş vermiş döyüşlər nəticəsində ən azı 5 mövqeyini itirdiklərini və geri çəkildiklərini qeyd ediblər. Qondarma Dağlıq Qarabağ Respublikasında isə hərbi səfərbərlik elan olunub. Qeyd edək ki, Müdafiə Nazirliyimizin rəsmi məlumatında deyilir ki, ordumuz düşməni susturmaq üçün cavab tədbirləri görür. Rəsmi məlumatda deyilir ki, cəbhənin ən gərgin, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl istiqamətlərində yerləşən ön xətt hərbi hissələri, raket və artilleriya bölmələri, cəbhə aviasiyası, zirehli texnika və digər qoşun növlərinin qarşılıqlı fəaliyyəti ilə Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri susturulur və döyüş fəaliyyətlərinin qarşısı alınır. Qoşunlarımız əməliyyat şəraitinə tam nəzarət edir. Düşmənin ön xəttdə və müdafiənin dərinliyində yerləşən xeyli sayda canlı qüvvəsinin, hərbi obyektlərinin və döyüş texnikasının, o cümlədən 12 ədəd OSA Zenit raket kompleksinin məhv edildiyi deyilib. Tanrı Azərbaycanımızı və əskərlərimizi qorusun. Amin.